Salam, mənim adım Nuraydır. Yoldaşımla işlə bağlı bir konferansda tanış olmuşduq. Bir-birimizi çox sevirdik. Bu sevgini, evliliklə davam elətdirmək istəyini yoldaşım mənə bildirəndə sevincdən göylərdə idim. Toy hazırlıqları və o möhtəşəm günümüz yüksək səviyyədə keçdi. Həmən gün sanki dünyanın ən xoşbəxt qadını idim. Çox xoş əhval-ruhiyyə ilə birlikdə yaşayacağımız yuvamıza gəldik və gözləmədiyim o an özümü çox çarəsiz hiss etdim. Qorxu, titrəmə, ağlama kimi hallarla cinsi əlaqəmiz mümkünsüz oldu. Dəfələrlə özümdə güc toplayıb, bacaracam dedim. Amma hər gün uğursuz cinsi həyat mənə özgüvənsizliyimi artıraraq içindən çıxılmaz bir vəziyyətə gətirdi. Bu problemi ətrafda heç kəslə bölüşə və yoldaşımın üzünə baxa bilmirdim. Onun hər kəlməsi məni qıcıqlandırırdı. Ginekoloq, psixoloq, xalq təbabəti, əl atmadığımız müalicə üsulu qalmadı. Bir ilin tamamında artıq olmayacağını anladıq. Yoldaşımla konfliktlərimiz başladı. Hər dəfəsində başqa həkimə getmək istədiyim zaman yeni söhbətlər yaranırdı. Artıq onun da problemin həllinə inamı qalmamışdı. Amma ümidimi itirmirdim, çünki yoldaşımı sevirdim. Ana olmaq xəyalımdan güc alaraq, sosial şəbəkədə problemin nə olduğunu çözməyə çalışırkən, bunun bir xəstəlik olduğunu və vaginizm adlandığını öyrəndim. Bu araşdırmalar zamanı qarşıma bir qızın həkim haqqında rəyi çıxdı. Yenidən yoldaşımla bu barədə söhbət açdım. O artıq inamını itirmişdi deyə, illərin problemini 3 seansa necə həll ola bilər dedi. Ondan son bir şans istədim və razılaşdıq. Ülviyyə xanımın qəbuluna getdik. Onun bu xəstəlik haqqında danışdıqları eynən mənim problemimi təsvir edirdi. Mən ona inanaraq müalicəyə başladım. Müalicəm cəmi 3 günə uğurla sonlandığında neçə ilimi boş yerə itirdiyimə heyfsiləndim. Bugün bətnimdə körpəmi daşımağımın səbəbkarı olan həkimimə minnətdaram. Artıq çox xoşbəxt qadınam və xoşbəxt ana olacağım günü həvəslə gözləyirəm.